Təxminən bir həftədən sonra Bakıda Formula 1 üzrə Azərbaycan Grand Prix'si start götürəcək. Bu, cari mövsümün ümumilikdə 6-cı yarışı olacaq. Belə ki, buna dək İspanya, Bəhreyn, İtaliya, Portugaliya və Monakoda yarış keçirilmişdi. 3 gün davam edəcək turnir üçün artıq demək olar ki, paytaxtımızda tamamlanma işləri gedir. Yarışın keçiriləcəyi Bakı şəhər halqası adlandırılan yol pilotların çıxışına hazırdır. Trasın uzunluğu 6 kilometrdir və saat istiqamətinin əksinə hərəkət edir. Azadlıq meydanından başlayan yol hökumət evinin ətrafı ilə fırlanaraq Qız qalasına çatmaq üçün içəri şəhər ətrafında 2,2 kilometr dairədir və Neftçilər prospektinə çıxaraq başlanğıc yerə dönür. Hazırlıq işlərindən biri də məhz bu quraşdırılan təhlükəsizlik bariyerləridir. Sağ tərəfimizdə gördüyünüz bu yol isə pit stopdan çıxış yoludur. Bolidlər pit stopa daxil olduqdan sonra məhz bu yolla yenidən yarışa qoşulurlar. Trekin ən geniş yeri 13 metrdir. Ən dar hissəsi isə trekin içəri şəhər ətrafında olan bölmələrində. O cümlədən 7-ci və 8-ci döngələrdə 7,6 metr təşkil edir. Təşkilatçılar yarış zamanı şəhər sakinlərinin rahat hərəkətini də nəzərə alıblar. Şəhərin bəzi yerlərində piyadalar üçün müvəqqəti keçidlər quraşdırılıb. Bu yerüstü keçidlər yarış vaxtı da paytaxt sakinlərinin ixtiyarında olacaq. Beləliklə də küləklər şəhəri qucaq açacağı ümumilikdə 5-ci Grand Prix-yə demək olar ki, hazırdır. Yarışla bağlı ölkəmizə gəlməyi nəzərdə tutulan xarici vətəndaşlar da artıq odlar yurduna qədəm qoymaqdadılar. Formula 1 yarışının beynəlxalq təşkilatçıları, Formula 1 Management, Beynəlxalq Avtomobil Federasiyası, eləcə də komanda heyətləri, işçi personal artıq ölkəyə qismən səyahət etməyə başlayıbdır. Və qeyd olunan qrupların ölkəyə səfərini təşkil edərkən, əsasən Azərbaycan Respublikası müvafiq qurumlarının, eləcə də Formula 1 və Beynəlxalq Avtomobil Federasiyasının pandemiya ilə bağlı xüsusi göstəriş və tövsiyələrini ciddi şəkildə nəzərə alırıq. Və qeyd olunan qruplar ölkəyə təşrif buyurduqdan sonra belə onların ərazidə hərəkəti və davranışları da xüsusi COVID protokolları ilə tənzimlənir. Qeyd olunan qruplara xüsusən 1 iyun tarixindən ölkəyə kütləvi şəkildə gəlişini gözləyirik. Qeyd edək ki, bütün mərhələlərdə olduğu kimi Azərbaycan Grand Prix-sində də 10 komandanın ümumilikdə 20 üzvü mübarizə aparacaq. Xatırladaq ki, bu ölkəmizdə keçiriləcək 5-ci yarış olacaq. 2016-cı ildəki ilk mərhələ Avropa Grand Prix-si adlandırılmışdısa, növbəti 3 mövsümdə Bakıda reallaşan turnir Azərbaycan Grand Prix-si olub. Küləklər şəhərindəki əvvəlki 4 Grand Prix-ni müvafiq olaraq Almanyalı Nico Rosberg, Britaniyalı Lewis Hamilton, digər Almanya təmsilçisi Sebastian Vettel və Finlandiyalı Valtteri Bottas qazanıb. Formula 1 üzrə Dünya Çempionatının 72-ci mövsümü mərhələ sayına görə rekorda imza atacaq. Belə ki, bu il 23 Grand Prix-nin keçirilməsi planlaşdırılır. 2021-ci il Dünya Çempionatına dekabrın 12-sində Əbu Dabidə yekun vurulacaq.